Bu gündən avtomobillərdə pərdə və jaluzlərin istifadəsinə verilən icazə müddəti başa çatır. Ancaq sənayə üzrə ilə hazırlanma bu cür avadanlıqlardan istifadə edən sürücülərə qarşı protokol tərtib olunmayacaq. Bununla bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəisi, polis generalmayoru Ramiz Zenalov tapşırıq verib. Onun imzalanmış telefonoqramı sosial şəbəkələrdə yayılıb. Telefonoqramda qeyd edilib ki, respublikanın iqlim şəraiti nəzərə alınaraq hər il 1 may tarixindən 15 Noyabr tarixinədək avtomobillərə jalüzlərdən istifadəyə icazə verilib, ancaq tapşırığa əsasən məsələ ilə bağlı əlavə məlumat verilənədək sürücülər barəsində inzibati tənbeh tədbiri görülməyəcək. Bu məlumat ilə sürücülərin də ürənc oldu. Yayda lazımdır da, yəni gün yandırır cəməti, lazımsız olsa cəməti istifadə eləməz yətdikdə. Ona görə lazım Valla mən nə pərdə taxıram, nə də pərdə lazımdır mənə. 45 il işləmişdirəm, mən deyəcəm heç pərdədən istifadə etməmişəm. Ehtiyat bilmirsiz buna? Xeyr. Çünki pərdəsiz yaxşı görsədir, cəh pərdə ilə. Deyirlər pul ödəniş olmayacaqdır. Çox gözəldir. Belə lazımdır. Elə adam var ki, ailəsini istəmir görmək, kimsə görsün. Ona görə münasibət yaxşıdır. Çox düzgün qərardır və düzgün yerində də verilir. Ətrafdakılar da görmüş ki, Maşının çində nə var, nə yox, kimdir, kim deyil. Qeyd edək ki, bu icazə yalnız arxa yan pəncərlərə və sənaye üsulu ilə hazırlanan avadanlıqlara aiddir. Avtomobilində qustar üsulu ilə hazırlanan və nəzərdə tutulmayan pəncərlərdə istifadə edilən pərdə və jaluzlərin istifadəsinə görə sükan sahiblərini 150 manat məbləğində cərimə gözləyir. Bellurə Mikayəlova, Orxan Hüseinzadə, Baku TV.